أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده أما بعد. Demek son dersimin birinde ümmetin üç büyük aliminin Peygamberimiz sallallahu aleyhi ve sellemin kabrine dertlerini arz ettiklerini nakletmiştim. Kıssada hakikaten çok büyük ibret var aslında. Sadece bazıları bundan narahat olup harekete geçibler. Kıssanın senedi yoktur veya rivayet edilir lafziyle bize gelip uydurmadır deyirler. Etirazın geleceğini aslında ben tahmin etmiştim. Ama senedle bağlı geleceğe şüphesi ise daha az idi mende. Dedim ki, hayır, bunlar kitap okuyan, kitabın usullerini bilen adamlardır. Yani durup durup burada bu kitabın veya bu rivayetin senedi hakkında danışmazlar. Böyle düşündüm. Antoni Flev'in de dediği kimi aslında yanılmışam. Niyetimiz hal-hazırda reddiye değil, eksine ehl-i sünnet olan kardeşlerimize küçük bir açıklamadır. Bununla aynı zamanda alimlerimizin usulünü öğrenmiş, bilmiş olacak. Demek ki kardeş, tabakat kimi alimlerin hayatlarından bahseden kitaplara nazar salsak, onların kitaptaki usullarını tanımış olarak. O kitaplarda çokça nakiller, kıssalar görürük ki onların hiç senedleri yoktur. Okuyucu bezmesin diye bazen senedi de keserek rivayet edirler. Yani rivayeti getirirler, senedleri yoktur ve aynı rivayeti birçok alim getirir. Her senetsiz demek uydurma demek değildir. Bunu yadda saxlayaq. Esas mesele, kardeş neçə-neçə alim bu qissəni kitabında nəqledib. Heç biri isə qissənin sonunda bu qissə sabit deyildir veya bu qissədə şirk vardır kimi sözler demeyiblər. Əksinə, alimlerin tercüme-i hallarında qissədən bəhs edib susublar. Məsələn, İmam Subki onlardan birisidir. Hə, bəlkə deyə bilərsən ki, Vahabilər zaten İmam Subki rahmetullah aleyhə şirk içinde olan birisi deyirlər. Yani onun için o rivayeti nəqletmede, ondan sonra onun içinde şirk vardır ve yoktur demek kimi her hansı bir ayrıma gitmeye gerek yoktur. Niye? Çünkü onsuz da onu kabul edir. Ona göre o şirk değildir. Ona göre İmam Subki susmuştur. Kimi sözler demiş olabilirler. Yani İmam Subki için bu tabii şeydir. Ben de derim ki, tamam, ben bunu kabul ederim ama sadece onu rivayet eden sadece İmam Subki değil. İmam Sahavi belə nəqledib. Ama qissədə şirk var veya bidət var demeyib. Doğrusu İmam Sahavi hakkında həqiqətən Vahabilərin nə düşündüyünü dəqiq bilmirəm. Bunu da keçək. İmam Sahavi rahmetullahi aleyhi də keçək. Gələk İbn-i Cevziyə. Hətta bunun hakkında belə danışmayaq. Gələk İbn Teymiyyənin tələbəsi Hafiz Zəhəbiyə rahmetullahi aleyhi. Səncə qardaş, əgər həqiqətən bu qissədə şirk olsaydı, Hafiz Zəhəbi 2-3 kitabında bunu nəql edib susardı mı? Bunda şirk var demezdi mi? Senedle belə rivayet ettikleri qissədə az biraz bidat görseler, okuyucunu tembih eden bu alimler, sence içi şirk dolu olan hikayeni danışıp, şirk olduğunu qeyd etmeden dayanarlar mı? Elbette ki, tabakatların tercüme-i hal kimi olan kitabların usullarını bilen şəxs, hemen cevap verecektir ki, elbette ki, xeyir, susmazlar. Bəs alimlerin senetsiz rivayet ettiği meselelere yanaşmağımız necə olmalıdır? Buna İmam Leknevi'nin İqamətül Hüccə adlı kitabından cevap versək daha uygun olar. Belə deyir İmam Leknevi rahmetullahi aleyh. Bu məngibələri zikredənlər özlərinə etimad edilməyəcək veya nəql xüsusunda hüccət olmayan kimsələr deyildirlər. Əksinə, onlar İslamın imamları və mühim mövzularda özlərinə müraciət edilən xalqın dayanaqlarıdırlar. Əbu Nuaym, İbn Kəsir, Nəvəvi, Zəhəbi və bənzərləri kimi və başqa alimləri də sayır İmam Leknevi rəhmətullah aleyh. Davam edir İmam Leknevi. Bu alimlər əsərlərinə yalan zənn edilən şeylər doldurub iftira mı düzüblər? Ya da bunlar yalancıların nəql etdikləri şeylərə mi güvəniblər? Vallahi xeyr. Onlar diqqətli və ehtiyatlı alimlər olub yazdıqları mövzularda özləriylə münaqişə edilə bilməyən alimlərdir. Bu xüsusda şübhə edirsənsə, tabakat kitablarına bir göz at, deyir İmam Leknevi rəhmətullah aleyh. Yəni sən həqiqətən tabakat kitablarını oxusan, davamlı olaraq oxusan, onların usulunu bilmiş olacaqsan və görəcəksən ki, o qədər rivayətlər var ki, onları alimlərimiz, güvənilir alimlərimiz sənədsiz rivayet ediblər və həmən nəqilləri, həmən rivayetleri başqa alimlər də nəql ediblər və susublar. Susmaq da bu rivayeti qəbul etmək deməkdir. Davam edir yenə İmam Leknevi. Bu kimi şübhələrə etibar edilsə, tarix və əsma-u rical kitablarına olan güvən ortadan qalxar.
Çünki onlar alimlərin tərcümə-i halları ilə bağlı olaraq yazdıqlarını ümumən sənədsiz, hətta qısaldaraq yazırlar. Əgər birisi bunda şübhə edirsə, artıq bu kimsənin müxatəbə alınmayacaq təəssübkeş birisi olduğu anlaşılır. Onu ancaq azarlamaq lazımdır. Bunlar İmam Ləknəvi rəhmətullah əleyhin sözləridir. Düşünürəm ki, çox açıqlayıcı və düşündürücü sözdür. Və son olaraq, bəs bu rivayətlər, bu gətirdiyimiz qissələr dəlil üçün işlədilə bilərmi? Allahu aləm, amma bilinsin ki, biz bunu dəlil üçün həqiqətən gətirməmişik. Dəlillərimizi isə müəyyən bir zaman sonra gətirəcəyik inşallah. Allah Azza ve Celle bəsirətimizi açsın. Elhamdülillahi Rabbil Alemin. Estağfirullah ve atubu ileyh.